Görüşdə şagirdlərə agentliyin fəaliyyət istiqaməti və sağlam məktəbli layihəsi ilə bağlı ətraflı məlumat verildi. Agentliyin hazırladığı qida zəncirinin mərhələləri, şəkərin insan orqanizminə ziyanları, maarifləndirici video çarxları təqdim edildi. Sonra 16 oktyabr Ümumdünya Qida Günü ilə bağlı məktəblilərə məlumat verildi. Bildirildi ki, həyata keçirilən tədbirlər çərçivəsində əhali arasında sağlam qida və düzgün qidalanma, israf hallarının aradan qaldırılması, təkrar emal prosesinin inkişafı, yeni istehsal üsullarının tətbiqi və təbliğatının aparılması istiqamətində maarifləndirici tədbirlərin davamlılığını təmin etmək qarşıya qoyulan vacib məsələlərdəndir. Əvvəlcə Bakı şəhəri ümumi təhsil məsələlərində həyata keçirdik, daha sonra bununla olan rəqabətdən sonra bütün regionlar üzrə layihəmiz həyata keçirilməyə başladı. Bu layihənin əsas məqsədi şagirdlərə qida təhlükəsizliyinə dair ilkin vərdişləri aşılamaq, eyni zamanda onlarda ilkin qida təhlükəsizliyi bilikləri formalaşdırmaqdan ibarətdir. Biz keçən tədris ilində Respublikanın 54 bölgəsi üzrə 91 ümumi təhsil müəssisəsində bu layihəni həyata keçirdik. Bu tədris ilində isə tədris ilinin yeni başlamasına baxmayaraq artıq bu bizim 14-cü məktəbimizdir ki, biz sağlam məktəb layihəsini həyata keçiririk. Daha sonra qida təhlükəsizliyinə dair ilkin vərdişlər, plastik qabların insan orqanizminə zərərləri, dəniz məhsullarının faydaları, məktəbinin sağlam qidalanması ilə bağlı ətraflı məlumat verildi. Şagirdlərin sualları cavablandırıldı. Onlara sağlam qidalanma ilə bağlı maarifləndirici materiallar paylanıldı. Öyrənməmişdən əvvəl heç bir məlumatım yox idi, amma indi burada öyrəndim. Məsələn, dəniz məhsullarının faydalı olduğunu, amma əslində mən elə bilirdim ki, midi olan dəniz məhsulu Bakıda yəni yetişmir, yəni olmur. Əhməd, qida məhsulları alarkən mağazadan, bazardan nələrə fikir verirsən, nələrə sunur? Onların tarixinə fikir verirəm. Əgər tarixi, yəni vaxtı keçmişdirsə, ya yerinə qoyuram, ya da mağazinçinin özünə verirəm. Qida təhlükəsizliyi haqqında elə bir məlumatım yox idi, amma mən bugün burada dəniz məhsullarının faydalı olub, olmamağını öyrəndim. Hansı zülalları öyrəndim, balıqda hansı vitaminlər var, onları öyrəndim. Həmişə evdəkilər alırlar, məsələn, onu da alıb gətirəndə mən həmişə üstündə baxıram, ya köhnədir, ya köhnə deyil. Sizin aldığın elə bir şey varmı ki, nə vaxtsa köhnəsinə rast gəlmisən? Bəli, süd almışdım, sonra vaxtı keçmişdi, apardım mağazaya, geri qaytardım mağazaya. Mağazadan nəsə alanda fikir verirsən mi onun tarixinə? Bəzən baxıram, bəzən yox. Məsələn, ət, suxar falan alanda baxmıram. Əgər tarixi keçibsə, onu mağazaya geri qaytarım. Əgər yox, əksinə, hər ədə yararlıdırsa, onu alıram və istifadə edirəm. Tarixinə fikir verirəm və alıram onları. AKTA qida təhlükəsizliyi ilə bağlı əhalinin maarifləndirilməsi istiqamətində silsilə tədbirləri davam etdirir. Artıq ikinci tədris ilidir ki, agentlik sağlam məktəbli layihəsi çərçivəsində məktəblərlə görüşlər keçirir, onları qida təhlükəsizliyi ilə bağlı maarifləndirir. Qeyd edək ki, bu tədris ilində ölkəmizdə 70-dən artıq orta məktəbdə görüşlərin keçirilməsi nəzərdə tutulub.